علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا إلهي seni bu Kadir gecesine ant veririm. Hacının her ne müşkülü varsa onu hallele. Ben bilmirəm o neye göre nigarandı. Axı bu səccadənin altında heç nə yox idi. Vəsiyyətnaməsində de heç nə yazılmamışdı. İlahi, bu müqəddəs gecənin xatirinə, əgər fəddahın bir borcu varsa özün onu ödə. Ya da elə elə ki, mən onun borcunu ödəyə bilim. Bu müqəddəs gecələrdə sənin izninlə insanların talihi və təqdiri müəyyənləşir. İlahi, fəddahın talihi və təqdirini dəyişir. Ona rəhm elə, onu bağışla. Ay Allah, ey mənim Allahım, ey mənsiz Allahımız. Allah-u Ekber. Doğrudan da bu gecə Qədir gecəsidir. Bu nə deməkdir ki, belə bir gecədə siz yer üzərinə gəlib bizim taleyimizi mənləşdirirsiniz? Təkcə sizin taleyinizi yox, bütün hər şeyin taleyini. Fiyə yufrəqu kullu əmrin həkim. Qədir gecəsi elə bir gecədir ki, il boyu baş verəcəyi bütün hər şey təqdir olunur və onların baş verməsi qətiləşir. Baş verməsi qətiləşir. Yəni, həmin gecə təqdir olunan şeylər heç cür dəyişə bilməz? Heç bir səbəbə görə belə bir dəyişiklik ola bilməz. Yalnız Allahın iradəsindən başqa. Yəni, bu gecə mənim taleyim mənləşəcək? Görəsən, bu il Afaqın taleyində nələr olacaq? Mənim ölmümdən sonra onun başına nə gələcək? Övladlarım ona baxacaqlar, yoxsa tək qalacaq? Sən bunları mənə deyə bilərsən. Gəl gedək bayırda göyə baxaq. Göydə necə bir izdihamın olduğunu öz gözlərinlə gör. Həyat yoldaşın Afaqın talihi bax elə bu dəqiqələrdə müəyyənləşir hacı. Bütün mələklər yeryüzünə gələrək Allahın bəndələrinə səslənib onları salamlayırlar. Sələmun hiyə həddə mətləyil fəcr.